Mən nəfsimi izah edəcəm. Nəfs, gəl otur danışaq. Məntiqlə danışaq. Mənim nəfsim. Dünya 5 günlük idi. Qısa keçir, ömür tez keçir. Çətinliklər olacaq, səbr elə, ay başa düşdü. Əgər elə olsaydı, onda bu minbərdən sonra hamımız dağılışıb gedib hər şey eləyərdi. Neçə ildir mən danışıram. Nə oldu bəs? Başa düşməklə başa düşmüş hər şey. Ay insan, sən bilirsən kimlə danışırsan? Nəfslə danışırsan, o məkirlidir, hiləgərdir, yüz sifəti var, yüz yerə çəkir. Hansı hökmün altından qaçmaq, neynəmək, sən nəfslə danışırsan, ay başa düşdü ya. Bu düşmənindir sənin, düşməni başa sal Allah. Peyğəmbər buyurur ki, ən böyük düşmənin, ən qatı düşmənin nəfsindir. Sən düşmənlə danışırsan, bilirsən. Düşmənin gözü qorxmalıdır. İndi sən gəl bu məntiqlə başa sal, ay nəfs, bilirsən necədir, dünya 5 günlük idi. Çox da narahat olma, onun tüğyan məqamı var ki, o söz işitmir.